Rusiyanın Ukraynaya raket zərbələri azı 6 nəfərin ölümünə səbəb olub. Gürcüstan xarici agent qanun layihəsini geri çəkir. BMT-nin baş katibi Kiyevə səfər edir. İndi isə daha ətraflı. Ukrayna rəsmiləri cümə axşamı bildirib ki, Rusiya ölkənin bir çox bölgəsini raket hücumuna məruz qoyub. Nəticədə 6 nəfər ölüb. Ukrayna ordusu Rusiyanın atdığı 81 raketdən 34-ünü vurduğunu bildirir. Ukrayna ordusu Rusiyanın atdığı 81 raketdən 34-ünü və Rusiya qüvvələrinin istifadə etdiyi İran istehsalı 4 pilotsuz təyyarəni vurduğunu bildirib. Ukrayna Prezidenti Vladimir Zelenski Telegram kanalında işğalçılar yalnız dinç əhaliyə qarşı terror edə bilər. Onların edə biləcəyi yeganə şey budur. Ancaq bu, onlara kömək etməyəcək. Etdikləri hər şeyə görə məsuliyyətdən qaçmayacaqlar yazıb. Qərbdəki Lviv vilayətinin qubernatoru raketin yaşayış məntəqəsinə düşdüyünü, nəticədə 5 nəfərin həlak olduğunu bildirib. Dnipropetrovsk rəsmilərinin dediyinə görə Rusiyanın hücumları nəticəsində 1 nəfər ölüb, 2 nəfər yaralanıb. Odessa vilayətinin qubernatoru Maksim Marçenko Rusiya raketlərinin enerji infrastrukturunu vurduğu üçün elektrik enerjisindən fasilələr olduğunu bildirib. Marçenko həmçinin raket zərbələrinin yaşayış binalarına ziyan vurduğunu desə də, itkilər barədə məlumat verməyib. Xarkov vilayətinin qubernatorunun dediyinə görə Rusiyanın 15 raket zərbəsi infrastruktur obyektlərdə daxil olmaqla şəhəri və ətraf bölgələri hədəf alıb. Ukraynanın paytaxtı Kiyevdə vurulub. Cümə axşamı hücumu Zaporojye Atom Elektrik Stansiyasının elektrik təchizatını sıradan çıxarıb. Zavodun operatoru olan Energo Atom, zavodun işləməsi üçün dizel generatorlarının istifadə edildiyini və 10 gün davam edəcək qədər yanacaq ehtiyatının olduğunu bildirib. Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi Rusiyanın Ukraynanı bir ildən çoxdur işğal etməsindən sonra Zaporojye stansiyasının enerji təchizatının 6-cı dəfə kəsildiyini qeyd edərək təcili tədbirlər görülməsinə çağırıb. Gürcüstanın Haşim Partiyası cümə axşamı təklif etdiyi və 2 gün kütləvi etirazlara səbəb olan xarici agent qanunu geri çəkib. Həmin qanuna əsasən, maliyyələrin 20%-dən çoxunu xarici mənbələrdən alan media və qeyri-hökumət təşkilatları xarici təsirin agentləri kimi qeydiyyatdan keçməli idi. Qanun layihəsinin əleyhdarları onu 2012-ci ildə Rusiyada Rusiya hökumətini tənqid edən təşkilatları təqib etmək və ya bağlamaq üçün istifadə olunan qanuna bənzədirdi. Hakim Gürcüstan Arzusu Partiyası cümə axşamı qanun layihəsinin mənfi şəkildə təqdim edildiyini və ictimaiyyətin bir hissəsinin onunla bağlı yanlış təəssüratda olduğunu deyib. Gürcüstanın prezidenti Salom Zurabişvili qanun layihəsini veto edəcəyini bildirib. Digərləri isə bu qanun layihəsinin Gürcüstanın Avropa İttifaqına qoşulmaq ümidlərinə təsir edəcəyi ilə bağlı narahatlıqlarını ifadə edib. Çərşənbə axşamı və çərşənbə on minlərlə insan parlament qarşısında toplaşaraq təklif olunan qanun layihəsinə etiraz edib. Bəzi nümayişçilər polisə əşyalar atıb, polis zabitləri isə izdihamı gözyaşardıcı qaz, işıq səs qumbaraları və su şırnaqları ilə dağıdıb. Dünyaya baxış proqramı izləyirsiniz. BMT-nin baş katibi Antonio Guterres çərşənbə günü Kiyevə səfər edib. Səfər zamanı Guterres Ukrayna prezidenti Volodymyr Zelenski ilə taxıl daşınmasının uzadılması və Zaporojye Atom Elektrik Stansiyasının təhlükəsinin təmin edilməsi ilə bağlı danışıqlar aparıb. Ukraynanın suverenliyi, müstəqilliyi, birliyi və ərazi bütövlüyü beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində qorunmalıdır deyə Guterres Zelenski ilə danışıqlardan əvvəl bildirib. Bizim son məqsədimiz eyni dərəcədə aydındır. Bu, BMT nizamnaməsinə, beynəlxalq hüquqa və baş assambleyanın müharibənin başlanmasının bir ilini qeyd edən son qətnaməsinə əsaslanan ədalətli sülhdür, Guterres deyib. Lakin müharibə davam etdiyi və sülh danışıqlarının yaxın zamanda baş tutması mümkün olmadığı üçün Guterres BMT-nin Ukrayna xalqı üçün böyük əzablara və dərin qlobal nəticələrə səbəb olan münaqişənin təsirlərini yumşaltmağa çalışdığını deyib. O, Rusiyanın razılığı ilə Qara Dəniz vasitəsilə Ukraynanın taxıl daşınmasını davam etdirməyə çağırıb. Onun sözlərinə görə, keçən ilin iyul ayından bəri Ukrayna limanlarından 23 milyon ton taxıl ixrac edilib ki, onun böyük hissəsi yoxsul ölkələrə göndərilib. Lakin yeni razılaşma olmadığı üçün proqramın müddəti martın 18-də başa çatacaq. Guterres taxıl ixracının ərzağın qlobal dəyərinin aşağı salınmasına töhfə verdiyini və xüsusilə inkişaf etməkdə olan dünyada bu müharibə üçün yüksək qiymət ödəyən insanlara yardım etdiyini deyib.
Həqiqətən də Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının ərzaq qiymətləri indeksi keçən il ərzində demək olar ki 20% azalıb. Ukrayna Xarkiv şəhəri 6 ay müddətində Rusiya qoşunlarının mühasirəsi altında böyük ziyan görsə də rusların əlinə keçməyib. İndi ruslar yenidən sərhədə qoşun yığır. Şəhərə tez-tez ballistik raketlər atılır və Xarkivdə müdafiə xətləri yenidən gücləndirilir. Ətraflı son sürətdə. Əhalinin kəskin artımı gündəlik istehlak səviyyəsinin pik nöqtələrə çatmasına səbəb olub. Həm dövlətlər, həm də individuallar bu barədə addımlar atmağa başlayıblar. İnti Utomio da öz növbəsində yaradıcılığı ilə bu problemə qarşı mübarizə aparanlardandır. O, İtaliyada yaşayır və təkrar emal yolu ilə zərgərli işləri görür. I do recycle and jewelry. Mən təkrar emal və zərgərli işi ilə məşğul oluram. Bütün qarışıq əşyaların hissələrindən, o cümlədən divar və qol saatlarından, güllələrdən hazırlayıram. Mən 7 ildir ki, bunu edirəm. Gördüyünüz mühərrikin üzərində isə 3 ildir işləyirəm. Divar saatın hissələrindən, məsələn elə bura qədər olan hissəni lampadan, güllədən qarışıq emaldan etmişəm. Həmçinin mexanika və əl mühərriki düzəltməyə bacarıram. Texnikalarla işləməyi İntiyə atası öyrədib. Lakin keyfiyyətli emal ideyası məhz ona aiddir. This is my own automata. Bu mənim öz mühərrikimdir və təkrar emal yolu ilə hazırlanıb. Yeri gəlmişkən motoru işə salan 30-cu illərin qramofonudur. İnti Utomio'nun məşğul olduğu bu fəaliyyət ətraf mühitin çirklənməsinə qarşı olan yeni hərəkətin bir hissəsidir. Bu eyni zamanda ekoloji siyasi cərəyana çevrilib. Claudia İtaliyalı zərgərdir. O kitab tullantılarından bəzək əşyaları hazırlayaraq həm kitabların atılmasının qarşısını alır, həm də göz oxşayan işləri ilə maddi ehtiyaclarını qazandığı gəlirlə təmin edir. I'm Italian artisan and I make jewelry. Mən kitab vərəqələrə zərgərlik edirəm. Bu işə 10 il bundan qabaq başlamışam. Çünki oxumağı kitabların arasında olmağı çox sevirəm. İnsanların kitabları zibilə atmağı isə xoşuma gəlmir. İşimə davam etmək, kitaba yeni həyat vermək istəyirəm. Elə ona görə də peşəm daha çox etiraz xarakterlidir. Quilling kağızdan fiqurlar düzəltmək kimi, origami Yapon kağız qatlama sənəti kimi. Bu sahəni sevməyimin səbəbi mənim üçün işimin bir hissəsi olsa da, digər tərəfdən də hobbimdir. Bir sözlə, mən sənətimə vurğunam. Nərmin Həsənova, Amerikanın səsi üçün. Amerikanın səsinin proqramlarını bizim web saytımız amerikansesi.org'dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuatda çıxışı məhdud olan auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımıza da aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VIA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu cinsinə sağollaşıram. Hələlik.